İqtisadiyyat Nazirliyinin dəstəyi, Azərbaycanda ixracın və investisiyaların təşviqi fondunun təşkilatçılığı ilə Azərbaycan məhsulları Moskvada keçirilən MosBuild 2019 beynəlxalq tikinti və inşaat materialları sərgisində nümayiş edilir. Moskvanın ən iri Crocus Expo sərgə kompleksində 147,5 kvadrat metr sahədə Azərbaycanın 10 şirkətinin məhsullarını "Made in Azerbaijan" vahid ölkə stendində təqdim edir. Azərbaycan həm də sərginin qeydiyyat sahəsinin sponsorudur. Sərgidə bizə 10 şirkət təmsil edir. Azərbaycan şirkətləri sərgi iştirakçılarına kərpiç, boya, sement, bağ mebeli, kabel, plastik borular, fittinglər və sair təklif edirlər. Sərgi çərçivəsində potensial müştərilərlə görüşlər keçirilir, məhsulların ixracına dair müzakirələr aparılır, yeni məhsullarının təqdimatı keçirilir. Mosbuild sərğisi bu il 25-ci dəfə təşkil olunub. Sərgidə 40 ölkədən 1200-dən çox şirkət iştirak edir. Aprelin 2-sindən 5-inədək davam edəcək sərginin təşkilatçıları Geniş işgüzar proqram hazırlayıblar. Sərgi çərçivəsində keçiriləcək 90 biznes tədbirdə 240 mütəxəssis çıxış edəcək.